Prezident İlham Əliyev Bakının Binəqədi rayonunun Xocasən qəsəbəsində şəhid ailələri və müharibə əlillərinə mənzillərin və avtomobillərin təqdim olunması mərasimində iştirak edib. Dövlət başçısı şəhid ailələri və müharibə əlilləri ilə görüşüb. Prezident İlham Əliyev görüşdə çıxış edərək Ermənistanda isterika yaradan Zəngəzur məsələsinə toxunub. Biz qayıdacağıq və Azərbaycan əhalisi öz dədə-baba torpaqlarına qayıdacaq. 10 noyabr üçtərəfli bəyanatda göstərilir. Bütün qaçqınlar öz doğma torpaqlarına qayıtmalıdırlar. Bizim doğma torpağımız Zəngəzurdur. Bizim doğma torpağımız Göyçə Maxalıdır. İrəvandır. Biz qayıdacağız, əlbəttə.